Mən sərxoş halda sürmürəm. Sadəcə toyxanadan çıxanda bunlar məni saxladılar, mən də düzəltdim. Ağzıma nə soxsam, mən bir Bizim işimizdir. Sərxoş testdən keçdiniz. Hə, Spirtli içki aşkar olundu. hə. Bəs deyirsiniz içməmişik və sərxoş halda niyə avtomobil idarə İçmişəm, yaxşı eləmişəm. Yaxın durun. Siz nə vaxtınız keçirsiniz Biz belə? Jurnalistik də bizim də işimiz budur. Allah sizin işinizi ağır eləsin. Mən sizə ağır cəzalar hazırlayıram. Yəni bu cərimə olunmaqla sizə bir belə deyək də dərs oldumu ki, növbəti dəfə yəni Xeyr, mən elə mənə cəza zad yoxdur. Mənim dünya vecimə deyil. Mən sizə əlinizə alıb bu şturvalı gəzdirməyi arzu eləmirəm. Siz özünüzü yığışdırın, biraz yolunuza yığışın. Mən sizə nəhvət oxuyuram. Onu da yazın, mənim sözüm. Mənim dünya vecimə deyil. Əgər keçmişəm, siz də əlinizə doğrudan deyirəm. İçəməm. Paşakan neçə yaşınız var? Mənim 67 yaşım var. Bəli. Xeyirləmiş görmüşəm həyatda. Amma yəni Səsə görə eləyirik. hə, hə, soxma da ağzıma. Mən xahiş elərdim mənim məni bunu efirə verəsiz. E, işiniz gücünüz yoxdur, alınıza əlmisiniz bu deyə bu zadı bunu iş görürsüz güya. Yəni Amma dövlətin üzr istəyirəm, dövlətin qanunu var da, niyə o qanunu? dövlətə siz əsl dövlətə ziyan vuran sizsiniz. Yəni, Xalqı qanunda var ki, sərxoş halda maşını idarə eləmək, yəni Yaxşı edirəm. İçmişəm, kefimdən gəlirəm. Belə sizi kimi adamlar mənə belə xoş gəlmir. Onu sizə görə içirəm, sizlərə görə. Mən bu gün içirəm, yeyirəm. Sizlər kimi adamı gözümdə belə belə görmək istəmirəm.